Salam, hər vaxtınız xeyir. Artıq bilirsiniz ki, demək olar ki, ölkədə bütün məktəblərdə rəqəmsal bacarıqların fənni tədris olunacaq. Bunun üçün biz necə etməliyik, hardan daxil olmalıq bunu öyrənəcəyik. İlk növbədə axtarış brauzerinə daxil oluruq, Google axtarış brauzerinə. Daxil olduğumuz zaman learn. Mən artıq çox daxil olmuşam deyə burada hazır göstərir. Learn algoritma. Nöqtə asla daxil oluruq. Daxil olduğumuz zaman qarşınıza bir neçə link daxil olacaq. Bizim üçün algoritma as saytına daxil olmaq lazımdır. Daxil olduğumuz zaman istifadəçi adı istənilir. Burada biz artıq bizə verilən, məktəb tərəfindən bizə verilən istifadəçi adını qeyd edirik. Daha sonra Next düyməsinə vurduğumuz zaman bizdən şifrə istəyir. Artıq bura bizə verilən şifrəni qeyd edirik və daxil ol düyməsinə klikləyirik. Artıq siz bura daxil olduğunuz zaman öz profilinizdən tanış olursunuz. Baxın, deməli, burada mənim sinifim, şagirdin ad soyadı, hesabı və çıxış hissəsi var. Çıxış hissəsini mütləq ki, dərsdə istifadə etdikdən sonra çıxış düyməsinə vurun ki, sizin həmin profilinizdə kimsə girib istifadə etməsin. Burada modullar olacaq və artıq bunu məktəbdə hissəli şəkildə müəyyən tapşırıqları yerinə yetirmiş olacaqsınız.